Salam, xoş gəlmisiniz, buyurun. Salam əleyküm. Doktor, mənim problemim elə bir ki, bronxit. Hardan bildiniz? Yəni, səsinizdən istəyirəmək olur. Valla, mən neçə dəfə həkim yanında olmuşam, birinci dəfə də belə bir şey görürəm. Böyüləcək bir şey yoxdur, yəni səsinizi eşidib bu diaqnozu mənim evdəki hamilə həyat yoldaşım da qoya bilərdi. Nə dedin sən? Zarafat edirdim əlbəttə. Həkimin xəstə ilə zarafatı olur, sən mənə dedin ki, sənin evdəki həyat yoldaşın mənim səsimi eşidib diaqnozumu qoya bilər. Elə demədin? Düzdür, elə dedim, amma açıb bir dəqiq, telefonu açırıq zəngirli həyat yoldaşı var. O, əgər mənim səsimdən diaqnozumu tapa bilsə, mən bir də sənin yanına icbari tibbi sığortadan gəlməyəcəm. Yox, əgər tapa bilməsə, onda sən o ağ xalatını çıxarırsan, qoyursan qırağa, bir də həkim kimi işləmirsən. Axı, bu çox mənasızdır. Ağıllı ol, öldürərəm səni. Eşitdin, ver telefonu bura. Yaxşı, yaxşı. Sakit ol, sakit ol. Al, al zəngələ. Yoldaşın adı nədir? Viktoriya. Viktoriya. Yaxşı. Salam, Viktoriya xanım. Salam. Mən sizin yoldaşınızın pasiyentiyəm. Mənə dedi ki, siz mənim səsimə qulaq asıb mənə diaqnoz qoya bilərsiniz. Mən sizi başa düşmürəm. Başa düşməsəz də olar, sadəcə bir xəstəlik adı deyil. Mənim yoldaşım hardadır? Narahat olmayın, o burdadır, hər şey yaxşıdır. Sadəcə bir xəstəlik adı deməlisiniz. İstənilən xəstəlik ola bilər? Bəli, istənilən xəstəlik adı ola bilər. Elə bil ki... Bronxit. Necə? Bronxit, всё. Bu kitabda 52 dənə ağciyər xəstəliyi var. Hamısı da bir-birindən fərqlidir. Zəng eləyən xəstəyə bu diaqnozlardan birini deyəcəksən. Əlbəttə ki, səsini analiz eləyərək. Emfizemada nə işləyəcəksən? Vezikulyar tələfsin zəifləməsidir. Endə bronxial şiş? Stenotik. Bəs qulağına sərt tənəffüs gəlsə? Bronxit. Möhtəşəm.